yaşında pasiyentimiz. Anamızda iki təbii doğuş ve gördüğümüz ki, qarın ön divarının artıq sağalması dozu ve əzələ diastazı. Belə pasiyentlərə bir neçə yanaşma tətbiq etmək olar. Əgər pasiyent daha radikal bir yanaşmanı seçirsə, böyük qarın gəlmək, amma balaca kiçik bir kəsiyi ilə icra etmək olar. Niyə görə? Çünki siz gördüyünüz kimi artıq göbəyin üstü də çox örtülüdür. Və biz kiçik qarın gəlmə icra etsək, yəni ki, ancaq liposaks etsək, burada ehtimal var ki, biraz da boşalanma çoxala bilər. Pasiyentimizə diastazın bərpası icra olunsa daha yaxşı olar. Bunu kiçik qarın gəlmə əməliyyatı zamanında etmək olar. Çünki əsasən bu nahiyəsində daha çox, yəni bu nahiyə daha çox problemlidir pasiyentdə. Yəni biz liposaksiya edirik və ehtimal var ki, dərinin öz rezervlərinə görə, elastin kolagen rezervinə görə bu yığıla bilər və gözəl bir nəticə əldə edə bilər və pasiyent həm də idmanla da məşğul olsa, əzələrini, ön divarın, qarın ön divarın əzələrini bu hesabada gücləndirə bilər. Dərin keyfiyyəti ilə isə sonra, məsələn, mikronidling RF fraksion şlifovka kimi fraksion lazer tətbiqi ilə belə bir metod, stimul edici metodlarla biz dərini möhkəmləndirə bilərik, yəni ki, dəri reliyef bundan bərpa oluna bilər. Sırf isə pi doğmasını azaltma məqsədi ilə radiodalğalı üsul ilə, məsələn, liposaksiya cihazı ilə tətbiq etmək olar. Liposaksiya əməliyyatı, bunu mən çox özümə vacib bilirəm demək. Niyə görə? Liposaksiya əməliyyatın əsas qızıl standart belə deyiləndə yaşları 18-dən 35-40 yaşa qədərdir. Niyə görə? Artıq 40 yaşdan sonra elastiklik, dərinin turquru azalır və pasiyent 50 yaşında və 60 yaşında gələn pasiyentlərin nəticələri heç vaxt 20 yaşındakı kimi olmayacaq. Pasiyent bunu çox vaxt başa düşmür və müqayisə edir, məsələn, öz tanışları ilə hansı kimi 30 yaşında eləyib bu əməliyyatı. Dəri artıq öz elastikliyini itirir. Liposaksiyadan sonra bu biraz da çoxalacaq və nə ola bilər? Toxumanın tozu. Yəni ki, toxuma xaləziyası da, yəni toxuma boşalacaq, burada artıq başqa bir tətbiq, başqa bir metodun tətbiqi lazım olacaq. Ona görə bu pasiyentlər bunu başa düşməlidir və bəzən mən eşidirəm belə bir fikir ki, hələ mənə tezdir liposaksiya etmək, mən hələ cavanım, mən biraz yaşlanmalıyam, xeyr. Bu əməliyyat nə qədər tez olunsa, o qədər yaxşı nəticə sizə verəcək. Qarın ön divarının əzələ diastazı xüsusən hamiləlik zamanı yaranır və daha çox böyük ehtimal var ki, ikinci, üçüncü hamiləlikdən sonra yaransın. Hər dəfə içərdə, yəni ana bətnində olan döl inkişaf elədikcə, böyüdükcə əzələləri dartır və həmən o dartılma zamanı onlar aralana bilər bir-birindən qarın ön divarında. Ona görə diastaz yaranır, yəni əzələ yırtığı. Və bu əzələ yırtığı getdikcə böyüyə də bilər və bu vaxtında bərpa olunmasa, xüsusən əgər pasiyent məsələn vaxtında idmanla məşğul olmayıb, əzələləri çox belə deyək də yumşaqdır, əzələləri iri deyil, yüngül belə hazır olmayan hansısa bir nakruskalara əzələlərdirsə, onlar daha çox yırtıq yaratmağa və daha çox diastaz yaratmağa meyilli olurlar. Bizim bu xanımımız fartuku gördüyünüz kimi o sallanma nahiyəsi böyük deyil, geniş deyil, göbək üstü nahiyədə diastaz çox deyil, amma daha çox elə bir aşağı payı, aşağı hissənin əzələnin daha çox yəni ki, zəiflənib və ona görə belə pasiyentlərdə ya mini qarın gəlmə, ya da ki, böyük klasik qarın gəlmə əməliyyatı məsləhət oluna bilər. Amma yenə də mən pasiyentdə bunu ultrasəs müayinə keçməmiş, ya da daha detal müayinə keçməmiş, daha dərin müayinədən sonra ancaq dəqiq demək olar. Yəni ki, ancaq palpasiyanın vizual baxışda belə tam diaqnoz qoymaq düzgün deyil. Mütləq ultrasəs müayinəsi bizdə qarın gəlmə əməliyyatından qabaq həmişə olunur. Və liposaksiya əməliyyatından da qabaq tövsiyə olunur, əgər həkimin bir şübhəsi var buna. Baxın, çünki bəzən bu diastaz liposaksiya əməliyyatından sonra biraz da böyüyə bilər, travmaya görə. Qadın gülərsə verilişinin gözəlliyi eksperti plastik cərrah doktor Nərgiz Əhmədovadır. Pardon.
Belə bir deyim var. Biz ancaq onun üçün yaşayırıq ki, gözəlliyi kəşf edək. Qalan şeylər intizarın əlvanlığıdır. Biz qadınlar isə gözəllik axtarışındayıq. Kosmetoloji prosedurların ünvanı Estet of Future Mərkəzi. Ayrı-ayrı kosmetoloji prosedurlar üçün bir məkan seçə bilərsiniz. Mərkəzdə bir çox ən müasir aparatlar vasitəsilə bədənin hər hansı bir hissəsində olan çapıq izi, əməliyyatdan sonra qalan izlər, doğum çatları və bir sizə xoşa gəlməyən dəri problemləri məharətli həkim kosmetoloqlar tərəfindən həyata keçirilir. Ekranda gördüyünüz bu funksional lazer aparatı da dəridəki izləri bir neçə prosedurdan sonra tamamilə yox edir. Lazerolog Elnurə Muradovanın pasiyentə tətbiq etdiyi prosedurdan sonra, əməliyyatdan sonra qalan izlər tamamilə itəcək. Eyni zamanda Estet of Future mərkəzində digər aparatlar vasitəsilə dəridə bir çox problemlərdən asanlıqla azad olmaq mümkündür. Estet of Future mərkəzində dünyanın aparıcı brendlərinin estetik, lazer və arıqlama aparatlarının satışını da həyata keçirir. Bədəninizin istənilən sahəsində peeling etdirə bilərsiniz. Saçınız tökülürsə, arıqlamaq istəyirsinizsə, dərinizin təravətli olmağını arzuluyursunuzsa, Estet of Future sizin ən düzgün seçiminiz ola bilər. Boğaz üçün mezoterapiya, qırışları və dəri ləkələrini aradan qaldırmaq və dərinizin elastikliyinə nail olmaq istəyirsinizsə, Estet of Future sizin xidmətinizdədir. Bu aparat, Mədinə xanım, ümumiyyətlə, əməliyyat sonrası izlər üçündür. Çox bir şey ideal nəticə verir. Məsəl üçün, abdominal plastika xanım olunurdu. Gördüyünüz kimi belə izi qalır. Bu izləri götürmək üçün biz yeni metodika olan fraksional lazerdən istifadə edirik. Müxtəlif cür aparatlar var, müxtəlif firmalarım var, amma sadəcə olaraq bu aparatın nəticəsi gözəl olduğuna görə və indiyənə qədər ondan yaxşı nəticə aldığımıza görə biz bu aparatı xanımlarımıza və yaxud da bəylərimizə məsləhət görürük. Üzdə olan, məsəl üçün, postli akne olan izləri də, əməliyyatdan sonra qalan izləri, çapıqları və yaxud da ki, uşaqlıqda hər hansı bir üz nahiyəsində alınan travmaları belə, yəni bu aparat götürmək gücünə malikdir. Bu aparatın yay aylarında istifadəsi çox da məsləhət görülmür. Ancaq örtülü zonaları da, məsəl üçün, qarındır, qoldur, sinə nahiyəsi, üz nahiyəsini biz ən çox oktyabr ayından sonra başlayırıq. Düz aprel ayının sonuna qədər. Çünki günəş aktivliyi güclü olur, Mədinə xanım. Yəni, biz məsləhət görmürük. Xanımlar onda nabırıb yana bilərlər. Birinci seansdan xanım ümumiyyətlə 50% görəcək nəticəni. Biz birinci seansı eləyəndən sonra çağırırıq, baxırıq da xanımın yarası necə olubdur. Əgər müalicə metodikası daşıyırsa, məsəl üçün izi dərindirsə, görürsünüz burada izlər daha dərindir, burada orca bəzi hissələrdə gedibdir. Gözünüzün qabağında görürsünüz ki, yəni bu tamamilə ağarıb, amma burada hələ ki qalıbdır. O da dərinin özünün bərpasından çox şey asılıdır. Amma biz belə xanımları 3-4 seansa yəni eləmək olar. Üz nahiyəsində amma bu mümkün deyil. Üz nahiyəsi biraz yanmağa meyilli olur. Əməliyyatdan 6 ay sonra, yəni biz cərrahlardan da onlar özləri məsləhət alırlar. Deyirlər ki, biz istəyirik ki, gedək prosedur keçək. Ona görə biz deyirik ki, onlara 6 ay minimum keçməlidir. Çünki 6 ayın içində kiloid toxumalar xanımlarda başlayır özünə bərpa olunmağa və biz baxırıq, görürük ki, harada qalıbsa ona iynə də vurmaq olar proses zamanı və ikinci hissəni də aparatla müdaxilə edirik. Yəni ki, bax, xanım sapsadə uzanıb, heç bir bədəndə də görürsünüz, əlavə reaksiya getmir. Mən iki dəfə nəyə görə keçdim? Yenə də dediyim kimi, bu hissələr sırazı ağardı, amma bu hissələrdə hələ ki, qırmızılıqlar var. Qırmızılıqlar olduğuna görə yüngülvari mən aşağı dərəcə ilə ikinci səfər keçdim. Amma inşallah payız ayında xanımı və əvvəl və sonrasını paylaşacağıq, səhifəmizi izləsinlər, görəcəksiniz nə qədər nəticə alınıbdır. Arzu olunmaz tüklərdən azad olmaq istəyən xanımlar, sizə bir yenilik təqdim edirik. İndi isə ağ tüklərdən də azad ola bilərsiniz. Çox asanlıqla bu aparat vasitəsilə.
bədənində olan arzu olmaz tatuları silmək istəyirsinizsə, məhz bu aparat vasitəsilə onu asanlıqla edə bilərsiniz. Damar genişlənməsi üçün nəzərdə tutulan növbəti aparatımızı sizə təqdim edirik. Artıq çəkidən əziyyət çəkən xanımlar. Pəhrizsiz və idman etmədən bu aparat vasitəsilə asanlıqla istədilən bədən formasına nail ola bilərsiniz. Arzu olunmaz tüklərdən azad olmaq istəyən xanımlar üçün Candela lazeri təqdim edirik. Üzdə məsamələr, ləkələr varsa, onları aparan aparat məhz bu altın iynə aparatıdır. Daha bir epilyasiya aparatı sizə təqdim edirik, Soprano Ice aparatı. Bu aparat gel ilə işləyir. Zövqümüz tərzimizdir. Bu tərz bizə olan münasibəti formalaşdırır. Həm rahatlığı, həm özünə inamlı olmağın göstərdiyi geyimi seçmək olduqca vacibdir. Gün ərzində özünü geyiminlə rahat hiss etmirsənsə, bu halın sənin işinə də yansınmış olur. Thank you.
Gündəlik günəş ışığından, ekoloji faktorlardan, bəzən baxımsızlıqdan saçlarımız zəifliyə, solğunlaşa və tökülə bilər. Əgər saçlarınızın təravətli, yumuşaq və parlaq olmasını istəyirsinizsə, növbəti sürətimizi mütləq izləyin. Çox yaşlı insanlar, istər yaşlı, istərsə də cavanlar, fərq etməz, saç tökülməsi problemi yaşayır. Bir çox ekoloji ünsürlər, genetik problemlər, stres təbii ki, yan keçmir. Saçla bağlı problem təkcə saçların tökülməsi deyil. Kəpək problemi, erkən saç ağarması, saçların tez yağlanması və yaxud quruması və s. və ilaxır. Baş dərimizdə təxminən 100 min ədəd saç teli var. Daramaqdan və yumaqdan asılı olaraq günlük 100-150 ədəd saç telini itiririk. Saç tökülməsi kişilərdə və qadınlarda fərqli səbəblərdən yarana bilər. Hər saç telinin müəyyən yaşam müddəti var. Hər saç teli ortalama 4-6 il yaşayır. Sonra istirahət edir və daha sonra tökülür. Saçların bu formada tökülməsi normaldır və günlük 50-100 ədəd saç tökülürsə, bu normal hesab edilir. Əgər bu say günlük artarsa, yuyularkən ələ gələn saç miqdarı artıbsa ya da yuyub qurutduqdan sonra əl çəkərkən hər dəfə 3-5 saç teli tökülürsə, bu vəziyyəti ciddi almaq lazımdır. Saç tökülməsinin bir çox səbəbləri var. Bu səbəbləri aydınlaşdırmadan saça hər hansı bir müdaxilə etmək düzgün deyil. Saç tökülməsinin müayinə və müalicəsini təbii ki, professionallara həval etmək lazımdır. Bu sahədə öz sözünü demiş mütəxəssis saç həkimi, trixoloq Aytəkin Quliyeva bu sahənin dərinliklərini bilən mütəxəssisdir. Rusiya Saç Araşdırma Mərkəzinin üzvü, Moskva Texnologiya Cəmiyyətinin eyni zamanda Avrasiya Trixologiyası Cəmiyyətinin üzvü və Amerix Dünya Trixologlar Cəmiyyətinin üzvü Aytəkin Quliyeva bu sahədə qazandığı bilik və bacarıqlarını böyük həvəslə öz pasiyentlərinə tətbiq edir. Saçla bağlı bir çox problemlərin həllini Aytəkin xanım yiyələndiyi biliklərə əsasən icra edir. Saç tökülməsinin, kəpəyin müalicəsi, erkən saç ağarma, sebareyanın müalicəsi, saçların biorevitalizasiyası, PRP terapiya, saç mezoterapiyası, yeni tüklərin bərpası, baş dərisinin peelingi prosedurlarını həyata keçirir. Eləcə də eksosom saç müalicəsi, fizioterapiya, fitoterapiya, orqanik məlhəmlərin hazırlanması işlərinin də öhdəsindən gəlir. Məşhur bir deyim var. Ya olduğun kimi görün, ya göründüyün kimi ol. Görəsən, bizə olduğumuz kimi görünməyə mane olan nədir? Nədən bəzən yaxşını tapdalayıb pisi seçirik? Nədən düzü qoyub yalanı danışırıq? Bizi buna vadar edən hissi boğub səmimi ola bilərikmi? Nədən məmnunluq hissi yaradır? Bəzən pul ən dəyərli hisslərlə qarşı-qarşıya qoyulur. Pul yoxsa sevgi, pul yoxsa ədalət və s. Pulun bu cür dəyərlərlə qarşı-qarşıya dayanma səbəbi nədir? Sosial və mədəni maraqları əhatə edən məhsul növü olaraq puldan istifadə edirik. Gündəlik istifadə olunan geyimlərin, qida məhsullarının, müxtəlif xidmətlərin,
Ümumiyyətlə, insanların yararlandığı bir çox fəaliyyət sahələrinin dəyəri pul ilə ölçülür. Bu və ya digər mənada müəyyən qədər puldan asılı olmağımız bu məhsulu bizim üçün dəyərlidir. Bəzən özünü gerçəkləşdirmək üçün pula ehtiyac yaranır. Amma unutmaq olmaz ki, pul həyatımızda bir çox məsələlərin həllinə yardımcı olsa da, hər şeyi əhatə eləmir. İndi maraqlıdır pulun olmaması. Necə olur və ümumiyyətlə, pul insan həyatında nə kimi rol oynayır? Bəli, çox sağ olun. Həqiqətən də biz... Mənim izləyicilərim 30 yaşdan aşağı olan cavanlardır. Onlar ilk növbədə 54% idi ki, sevgi yoxdur. O bizdə həyat eşqini öldürür. 34% idi ki, pulun olmaması bizdə sevgini öldürür. Yaxşı, düz sual verir ki, pul nədir? Ümumiyyətlə, insanın resursları var. Resurslar, yəni maliyyə mənbəyləri var, tutaq ki, vəsaitləri var. Bir var daxili vəsait, bir var xarici vəsait. Daxili vəsait bizim biliyimizdir, bizim səbrimizdir, bizim talantımızdır, bizim dünya görüşümüzdür. Xarici vəsait isə puldur, bizim varidatımızdır, sosial demək, təbəqədə durduğumuzdur. Pul universal bir resursdur, vəsaitdir. Pula demək olar ki, hər şey almaq olar, bir şeydən savayı, vaxtdan. Vaxtı pul almaq olmaz. İntellektual cəhətdən iki eyni olan insan, amma biri varlı, o biri isə kasıb. Pulun olmaması nəyə bağlıdır? Bəli, çox maraqlı sualdır. Həqiqətən də Amerikanların bir yaxşı sözü var, deyirsən, bu qədər kağılısa, niyə kasıbsan? Belə bir sual verirlər. Bunların səbəbi çoxdur. Bunların ilk səbəbi pula münasibətdədir. Yəni, valideynin proqramlaşmasındadır birinci səbəb. İkinci səbəb pula olan münasibətdədir. Üçüncü səbəb məqsədin olmamasındadır. Bütün bunlar NLP-yə görə iki insan arasında müxtəlif fərq yaradır. NLP-nin əsas qanunu odur ki, demək, hər adamın özünün xəritəsi var. Bu xəritədə yazılır nə vaxt? Yazılır biz anadan ağ lövhə kimi doğuluruq. Yəni, genetik şeylərdə bir-birimizdən fərqlənirik. Bizim də əlimizdə flomaster verirlər, qırmızı, göy, yaşıl. Biz həyatımızı o vaxt yazırıq, həyat senarimizi yazırıq. Bütün bunların da səbəbindən bizdə puluna münasibət, varlığa münasibət demək dəyişir. Məsələn, mən bir misal gətirim. Sverdlovsk şəhərində, vilayətdə bir qadın 1 milyon dollar puludur. Amerika demək lotereyası ilə. İnanırsınız ki, bir ildən sonra bunun evinə intervyüə gələndə görüblər ki, iki otağı, xruşovka deyirikdə biz, üç otağı dəyişib, 1 milyon dollar batıb, yoxdur. Niyə? Çünki bunun inancı odur ki, sən heç varlı ola bilməyəsən. Elə üç otağın olsa, elə bu var dövlətdir. O da həmin pulu alandan sonra iki otağı eləyib, üç otaq gəlib, bütün pulları da xərcləyib gedib. Çünki bunun inancı varlı olmamaqdır. Yəni, uşaqlıqdan buna belə bir inanc veriblər. Qadın Gülərsə verilişinin gözəlliyi eksperti plastik cərrah doktor Nərgiz Əhmədovadır. Bir ailə yuvası üçün rahat, cəlb edici, xəfif dizayn yaratmaq sizi xəyallarınıza qovuşdurmaq deməkdir. Fərdi otaqların dekorasiyası, fərdi evlərin dizayn layihələrinin hazırlanması üçün seçim axtarırsınızsa, bizim növbəti süjetimizdən sonra dəqiq ünvanı biləcəksiniz. Dizayn işində ən maraqlı cəhət onun müxtəlif üsullarla təsvir edilməsidir. Dizayn insana xidmət edir, bizlərə zövq bəxş etməklə.
Yaxşı dizayner birinci növbədə insanları düşünür. Dizayner bunun üçün düşüncələrini, yaradıcılığını işə salmalı və uğurlu nəticəyə nail olmalıdır. Hub Architecture şirkətində də insan faktoru öndədir. Şirkət fəaliyyətə başladığı gündən müştəri məmnunluğu üçün çalışıb və gündən günə öz müştərilərinin sayını artırmağa nail olub. Hub şirkətinin dizayneri Rəfail bəy deyir ki, müştəri istəyi əsas prioritetimizdir. Bu istəyə əsasən plan tərtib olunur, hər bir müştərinin zövqü, istəyi nəzərə alınır. Və təbii ki, biz öz professionallığımızdan və təcrübələrimizdən istifadə etməklə bərabər, rəng seçimindən tutmuş, mebellərin yerləşdirilməsinə qədər hər bir detalın dizaynda çox böyük önəmi var. Bəzən gözəl görünən evdə rahat olmaya bilərsən. Məhz buna görə də ev dizaynı edərkən düzgün seçimi mütləq nəzərə almağınız gərəkdir. Müasir ev dizaynında xırda bir detal belə nəzərdən qaça bilməz. Dizaynerlərin hər bir kvadrat metri nəzərə alıb, dizayn vermələri səmərəli yanaşmadan irəli gəlir. Hub şirkətinin rəhbəri Rəfail bəy deyir ki, evdə rənglərin və işıqlandırmanın da çox böyük önəmi var. Normalda ildə bir dəfə hər birimizə check-up müayinəsi məsləhət görülür. Təbəssüm və sağlam dişlərin qayğısına qalmaq üçün hər 6 aydan bir stomatoloqa baş çəkmək tövsiyə olunur. Diş həkiminə getmək bir o qədər də xoş his deyil, onu bilirik. Amma sağlam dişlər sayda olmaq istəyir. Digər hissi kölgədə vurur. Gözəllik 10-du, 9-u dondu deyirsinizsə, gözəllik 10-du, 9-u sağlam dişlərdir deyə bilərik. Dişlər xarici görünüşü xüsusilə cəlb edici, sevimlidir. Eyni zamanda özünə dəyər hissi yaradır. Əgər dişləriniz üzünüzü güldürürsə, deməli siz düzgün ünvan seçmisiniz. Doktor, vinirlərdən danışmaq istəyirdik. Çoxlu fikirlər gəzir, düşüncələr var, amma siz bir mütəxəssis kimi məsləhət görürsünüzmü? Ümumiyyətlə, vinirlər haqqında fikriniz? Təbii ki, məsləhət görürəm, əgər ehtiyac varsa, məsləhət görürəm, əgər birincisi yaş kateqoriyası buna imkan verirsə, əgər pasiyentin, belə deyək, yəni pasiyent burada narahatçılıq çəkir, günəndə, danışanda, eləyəndə, pasiyent, hətta deyərdim, çox vaxtı qadın xeyralı, yəni danışanda əlini tutur, utanır danışmaq. Təbii ki, o zaman məsləhət görürüm. Ancaq vinirlər elə bir məsələdir ki, yəni sadəcə gəldi pasiyent, ölçü götürüldü, vinirlər taxıldı, yox, elə olmur. Vinirlər biraz konstruksiya olaraq, yüngül konstruksiya da, yəni üzdən qoyulur. Ona görə də bunlar o qədər nazik olur ki, bunlara düzgün funksionallıq vermək lazımdır, düzgün yanaşma olmalıdır. Tutaq ki, bizə pasiyent müraciət edir. Pasiyentdə əri dişləri var, pasiyentin rəngi sarıdır, yəni çox vaxtda bu problemlər olur. Rəng problemidir, bir də əyrilikdir. Əgər vinirdən düzələsə əyriliksə, biz onu okey edirik. Ancaq əyrilik çoxdursa, o zaman biz ilk növbədə göndəririk ortodonta. Ortodont prikustu, ortodont diş cərgəsində onu düzəldir. Ondan sonra biz başlayırıq. Yəni bu vaxt olaraq da təqribi bir il aparır. Ancaq bir il nəyə görə pasiyentə məsləhət görürük? Deyirik, bax, sən əgər gecəcəksən ortodonta, ortodont sənin dişlərini düzəldəcək. Sonra bizim müraciət edəndə
biz dişimizə az travma verəcəyik. Az travma ilə biz nəticə əldə edəcəyik və ondan da əlavə olaraq estetika qat-qat yaxşı alınacaq. Biri var ki, dişin mən 20%-ni yonuram, biri var ki, mən dişin 3%-ni yonuram. Yəni, fərq bunda olur. Əgər düzgün yanaşma varsa, əgər düzgün protokolla gediriksə, təbii ki, mən tövsiyə görürəm və demək olar ki, mənim əksər patientlərim 2012-ci ildən tutmuş bu yana, yəni mənim tanıyırlar, çox vaxtı vinirlər müraciət edirlər. Və ilk elədiyim vinir 2012-ci ildə olub, artıq deyərdim ki, 11 ildir. Yəni 11 il çox vaxt qorxurlar ki, deyə bilirlər ki, bir nəkilə düşəcək. Yəni yox deyə bilincək. Əgər düzgün nəticə, yəni düzgün protokoldan olunubsa, onlar sizə çox böyük uzun müddət qulluq edəcəklər. Yəni biz həkimlik tərəfini görürük. Baxın, burada mən özümə aid olan, həkimə aid olan hər bir şeyi düzgünlüklə etdim. Pasientə dişlər düzəldi, pasient getdi. Artıq yəni məsuliyyət düşür pasientin üzərinə. 6 aydan bir gəlməlidir, təmizləmə olmalıdır, düzgün fırça olmalıdır, düzgün yəni qida olmalıdır, yəni daha qoz, fındıq, belə şeylər sındırma olmaz, sərt yeməklərdən uzaq olmalıdır. Əgər bunlar düzgün qaydada olunacaqsa, təbii ki, uzun müddətli olacaq. Bir dənə sual var ki, pasientlər deyir ki, mən vinirdən sonra deməli heç nə yiyə bilmərəm. Olar hər şey. Vinirin protokolunda qeyd olunub. Nə insanın öz dişinə ziyandırsa, eynisi də buna ziyandır. Yəni, nə olsun bu sonradan qoyulub? Qalbı ki, vinir çox möhkəm bir materialdır. Vinir sınmır. Sınır nədən? Əgər ona bir travma olunubsa, ovulub düşmür. Bəs hansı materialdan düzəlir? Bu sırf təmiz keramikanın özüdür. Pres keramikalar var. Bunlar yəni sadəcə texnik tərəfindən hazırlanır. Pres keramikalar hazır tablet bir şəklindən gəlinir. Yəni preslənir və o presləndən sonra dişlər hazırlanır. Və var lüminirlər. Lüminirlər burada sırf texnik ancaq burada əl işi, əl qabiliyyəti gedir. Yəni kistiçka ilə işləyir, bir-bir düzəldir. Yəni çox nazik olur və əl qabiliyyəti olduğuna görə ideal bir iş çıxır ondan. Qalınlığı da demin olar ki 0-0-2 mm olur. Yəni çox milli olur. Yəni çox nazik bir olur. Bəs nə zaman vinir qoyulur, nə zaman qoyulur? Əgər az yonulma varsa, tutaq ki bizim pasientimizin rəngi altdakı rəngi çox sarıdırsa, biz ora lüminir edə bilmərik. Ona görə altdakı rəng üzə verəcək. Həmən o altdakı rəngi üzə verəcək və yəni vinir biraz ləkəli görsənəcək lüminirlər. Yox, məsələn, biz pasientin dişi sarıdırsa, biz burada sadəcə 2 ton ağartma eləmək istəyirik və pasientə bu qanı eləyirik. Yəni təbii gülüş, ağ təbii dişlər. O zaman lüminir istifadə edə bilər. Yəni düz diş cərgəsi düz olmalıdır. Diş cərgəsi düzgündürsə edə bilmir. Vinir biraz qalındır, ona görə biraz hardasa altdakı rəngi üzə verməyini biraz tutur qabağını. Yəni ona görə çox vermir. Yəni fərq bunda olur və təbii ki burada maddi tərəfi də var. Yəni lüminir biraz qat-qat yüksək sayılır. Ona görə burada əl qabiliyyəti yenə deyirəm olduğuna görə və təmiz keramikadan istifadə olunduğuna görə. Mən tövsiyə yenə deyirəm, mən çox tövsiyə verirəm. Yəni hamı istəyir ki gözəl gülüşü olsun, qəşəng. Bilirsiniz, insanlar insanla bir tənasulla bir danışanda ilk növbədə bir yəni bu psixologiyadır. İnsanın bir gözünə baxılır, bir də dişinə baxılır. Ona görə biz gözlə baxırıq, biz ağızla danışırıq. Yəni avtomatik olaraq göz orada olur. Və kiminsə istəsimiz dişləri gözəl olanda digər insan öz-özündə fikirləşir, danışdıqca qəşəng dişlər var bunun. Yəni bu pozitivdir də. Bu yəni gözəldir, xanımın gözəl dişləri varsa, fərq etməz oğlan xeylərdə olsun, yenə insan özünə baxmalıdır. Və baxırlarsa ilk növbədə gəlsin doktor Şamilə vinir eləsinlər. Mebel hər bir evin yaraşığıdır. Bu nüansı qaçırmamaq üçün növbəti süjetimizi mütləq izləyin. Bəzən zövqün, incəliyin evdə nədə olduğunu axtarırsan, düşünmədən belə demək mümkündür. Evdə zövq və incəliyin gizləndiyi deyil, açıqcasına göründüyü yer mebellərin yerləşdiyi yerdir. Bəzən seçim olsa da büdcə seçimə mane olur. Ona görə də sizin həm zövqünüzə uyğundur, həm də büdcənizə. Mebel
Mebel uzun müddətli istifadə olunduğu üçün seçim edərkən bir çox detallara diqqət yetirmək lazımdır. Hansı ki, mebel bu detallar barədə sizdən öncə düşünüb, müştəri məmnuniyyəti qazanmaq üçün. Az öncə qeyd etdiyimiz kimi, mebel seçərkən diqqət yetirəcəyimiz məqamlar. Mebel işlək olmalıdır. Material mütləq halda keyfiyyətli seçilməlidir. Rahatlıq olduqca vacibdir. Əgər mexanizmlidirsə, xüsusi diqqət olunmalıdır və bir sıra digər incə məqamlar mütləq halda nəzərə alınmalıdır. Mebellər təkcə hazır şəkildə deyil, eyni zamanda evinizin ölçü və dizaynına uyğun olaraq seçilə bilər. Xüsusi peşəkar mebel ustaları bunun öhdəsindən bacarıqla gəlirlər. Əziz bəy, sizcə mebel seçərkən düzgün yanaşma necə olmalıdır? Düzgün yanaşma almaq istədiyiniz mebelin keyfiyyəti, yəni səliqəsi, ondan sonra az əşya ilə evi doldurmamaq, yəni basırıq eləməkdir, səliqəli. Belə olmalı məncə. Mebelləri dizayn edərkən nələrə diqqət yetirirsiniz? İlk öncə müştərinin istədiyi mebel. Yəni onun bağlığındakı mebeli. Əgər ora uyğun gəlirsə. Təbii ki, biz öz təkliflərimizdə veririk. Necə deyim sizə? Müştəri bəzən elə bir mebel istəyir öz evinə. O ora uyğundur da. Biz onu dizaynda dəyişiklik edirik. Göstəririk müştəriyə. Müştəri onu qəbul edir. Daha xoş olur. Yəni, mebellə interyerin tamamlanması üçün bütün təkliflərini siz tərəfdən 100%, olmuş. 100%. Bəs indi müştəri nəyə daha çox diqqət yetirir? Müştəri dəqiqliyə, vaxtında çatdırılmağa, yəni düzgünlüyə, səliqəyə, keyfiyyətə. Bəs rəngi seçməklə hansı rənglərində dəbdədir? Daha tünd mebellər yoxsa açıq rəng? Rəng seçmək belə də bir zövqlər müxtəlifdir bilirsiniz. İndiki dəbdə olan rənglər boz rənglər, ağıq boz, bəzən taxta teksturalı rənglər, onlar daha üstündür də bu indiki dövrdə. Maşın boyası yaxşıdır, maşın boyası biraz qiymətə uyğundur, yəni membran daha biz müştəriyə təklif edirik maşın boyası ilə eyni keyfiyyətə malik istəyir. Prosto biraz qiyməti aşağıdır. Hər kəsin evində ola bilər də eyni şey. Çatdırma, quraşdırma vaxt deyirik 10 gün. 10 gün ərzində çatdırıb quraşdırırıq. Müştərilərimizlə rəsmi müqavilə bağlayırıq. Yəni qarşılıqlı müqavilə. Bu gecikdirsə pulumuzu verməyə bilər, mebeli qaytara bilər. Biz də vaxtından bir gün tezdən gedirik, bəzi müştərilər bizi yubadır. Dəbdə avantqard mebellərdir. Avantqard mebellər. Klassik mebel heç vaxt dəbdən düşmür. Yəni, bir itir, bir gəlir də, yəni 3 ildən, 5 ildən bir də dəbə binir. Klassik mebel heç vaxt itirmir də. Bizdə mətbəx mebeldir, yataq mebeldir, qonaq dəsti, uşaq dəsti, ofis mebelləri. Müxtəlifdir, yəni yumuşaq dəstdən başqa hamısını istehsal edirik.